Məscidlərdə ruhanilərlə iş daha yaxşı şəkildə aparılacaq. Vətəndaş cəmiyyətinin əsasını təşkil edən ziyalılar bu proseslərdən kənarda qalmayacaqlar. Bunu Respublika Millətlərarası Multikulturalizm və Dini Məsələlər üzrə Dövlət Müşaviri Kamal Abdullah Yevlaqda ziyalılarla və din xadimləri ilə keçirdiyi görüşdə bildirdi. O dedi ki, bəzi dinə yad təriqətlər gənclərin psixologiyasına və dünya görüşünə mənfi təsir edir. Onun fikrincə bu işdə dini icmaların üzərinə böyük məsuliyyət düşür. Məscidlər isə mədəniyyət və elm ocağına çevrilməlidir. Bizim cəmiyyətimiz müəyyən bir mexanizmi ortaya qoymağa hazırdır və bu mexanizm ətrafında həmən dediyim ideoloji istiqamətdə özünü göstərən bəzi boşluqları doldurmaq imkanı var. Dövlətçiliyimiz bu iş üçün hər şeyi edir, bu işin həyata keçirilməsi üçün siyasi iradə var. Görüşdə Prezident yanında bilik fondunun yaradılması haqqında da məlumat verildi. Bildirildi ki, burada məqsəd elmi-texniki, sosial-iqtisadi, humanitar biliklərin artırılması, Azərbaycançılıq məfkürəsi zəminində milli-mənəvi, dini dəyərlərin təbliği, ekoloji təfəkkürün formalaşdırılması, Azərbaycan dövlətinin daxili və xarici siyasətinin, ölkədə aparılan sosial-iqtisadi və mədəni quruculuq proseslərinin mahiyyətinin ictimaiyyətə çatdırılmasıdır. Kamal Abdullah görüş iştirakçılarını maraqlandıran sualları da cavablandırdı. Elnar İbrahimova, Ramin Ələsgərov, Yevlax.